doğma ölkələrdən biri. Daşkənd şəhəri, Özbəkistan. Burada adam özünü elə hiss edir, tabii ki heç vətəndən ayrılmayıb. Bir-birimizi çox yaxşı başa düşürük. Özbəkistan son vaxtlar innovasiya ölkəsi olub. Burada elə biz Innovik'də iştirak edirdik. Səfərimiz başa çatmaq üzrədir. İnnovasiya həftəsinin açılışında da olduq. Heyətimizlə bərabər. 2019-cu ildə Asan xidmətlə bağlanan sazişə əsasən Asan modelini Özbəkistana ixrac etmişik. Özbəkistanın Ədliyyə Nazirinin sözlərinə görə bizim Asan modelimiz Özbəkistanda tətbiq edildikdən sonra vətəndaşların dövlət xidmətlərindən məmnunluğu 90%-ə yüksəlib. Daşkənd, Özbəkistan Asan xidmət modeli əsasında fəaliyyət göstərən mərkəzlərdən biri. Özbək dili, rus dili, xoş gəlibsiz. ID pasportunu rəsmiyyələşdirsin onası. Asan Özbəkistanda OSON deməkdir. Asanlıqla qısa müddət ərzində alınan xidmətlər haqqında məlumat. Orta, mürəkkəb. Özbəkistanda Asan xidmət modeli əsasında yaradılan mərkəz. Azərbaycan təcrübəsi tətbiq edilir. Bu haqda hətta jurnallar, müxtəlif materiallar da elə mərkəzdə yerləşdirilibdir. Direktoru, salam aleykum. Asan xidmət, xalqa xidmət. Görürsünüzmü, Özbəkistanda son illər, xüsusən 2019-dan sonra yaradılan mərkəzlər eyni bizim model əsasında yaradılıb. Salam aleykum, iz Uzbekistana. Мы вместе с Саидом, начальник отдела. Как работает наша модель здесь, в Узбекистане? Очень хорошо, очень хорошо. Мы рады. Будем стараться достичь ваших успехов, ваших достижений даже. Спасибо большое.